Deməli, Binəqədi qəsəbəsində düz yolun kənarında belə bir dənə qəşəng üç otaq çıxdı. Bağlıdır hər tərəfi. Həyətdə sanitar qovşağı da var. Ayrı-ayrılıqdadır. Çəkdim, burada kladovkasıdır. Həyətin arxasına da keçmək yeri var. Burada da bir yeri var. O belə bir həyəti var. Üstü bağlı həyəti var. Qiymət də çox münasib bir qiymətdir. Ucuz bir qiymətdir, qəşəng qiymətdir. O belə bir həyəti var. Keçək evin içinə. Kuxunası da yer istip oldu. Belə bir genişlikdə girdin kuxunadır. Yer istip oldu bu beləncə. Bu bir zaldır. Şəxsi öz evləri belə göstərirəm ki, geniş. Baxasınız, geniş bir zaldır. Şəxsi evdir. Belə bir geniş yataq otağıdır. Bu da bir yataq otağıdır. Qiymət də çox münasibdir. Düz yola da yaxındır, marşruta da yaxındır. Qiymətlə bağlı kimə maraqlıdırsa zəng eləsin, deyək.